30 il bundan evvel Azerbaycan öz devlet müstəqilliyini ilan etmiştir. Bildiğiniz gibi benim teşebbüsümle bizim milli bayramlarımızla bağlı Azerbaycan Milli Meclisi düzelişler edip ve ben hesab edirəm ki bu düzelişler tarixi həqiqətə və tarixi ədalətə tam uyğundur. Çünkü bizim için esas müstəqillik bayramı 28 may günüdür. Azerbaycan Xalq Cumhuriyyətinin yaranması günüdür. Ve biz haklı olarak fəxr edirik ki, Müslüman aləmində birinci demokratik respublika məhz Azerbaycan xalqı tərəfindən yaradılmışdır. Ve biz bugün müstəqil ölkə olarak Azerbaycan Xalq Cumhuriyyətinin varisiyik. Azerbaycan Xalq Cumhuriyyətinin varisidir. 18 oktyabr 91-ci ildə isə müstəqillik bərpa edildi. Və edilən düzəlişlər məhz bu uyğunsuzluğa son qoydu. Və bunu hər kəs bilməlidir.